Salam dəyərli izləyicilər. Bu gün sizlerle bərabər bol vitaminli, çox faydalı avokado və tunbalı bir salat hazırlayırıq. Salat üçün işə qırmızı soğanı nazik-laylay doğramaqla başlayırıq. Soğanın üzərinə bir az duz, bir az da alma sirkesi əlavə edib acılığının çıxmaq üçün kənara qoyuruq və bu sırada da digər ərzaqları hazırlayırıq. 2 ədəd xiyarı ortadan iki hissəyə ayırıb nazik-laylay doğrayırıq. 4-5 ədəd pomidor da həmçinin 4 hissəyə bölüb çox da nazik olmayacaq şəkildə doğrayırıq. Yarım dəstə kiçniş, yarım dəstə cəfərini də xırda doğradıqdan sonra doğrama prosesini sona çatdırırıq. Qarışdırma qabının içərisinə ilk öncə doğradığım ərzaqları, daha sonra isə duzlu şəkildə gözlətdiyim soğanları sıxıb əlavə edirəm. Ardınca bir stəkan qədər də noxtunu əlavə edib keçirəm avokadonu doğramağa. Avokado alarkən çalışın sərt olanlardan deyil də yumşalmış, tamamilə yetişmiş olanından alasız. Yetişmiş avokado həm dadlı və yumşaq, həm də doğranmağı asan olur. Avokadonun videoda gördüyünüz qaydayı ilə qabığını soyumadan doğrayıram. Daha sonra qaşıq vasitəsi ilə qabıqlarından ayırıb birbaşa salata əlavə edirəm. Salata əlavə edəcəyim ton balığı konservasını da ilk öncə yağını süzüb daha sonra salata əlavə edirəm. Ton balığı parçaları çox böyüdüsə xırdalaya bilərsiniz. Daha sonra üzərinə yarım limonun suyunu əlavə edirəm, az miqdarda duz və bir az da zeytun yağı gəzdirib qarışdırıram. İstər pəhriz saxlayanlar üçün, istərsə də adi, sadəcə dadlı bir salat yemək isteyenlər üçün mükəmməl bir salatdır. Həm dadı yerində, həm vitaminləri. Hazırlayıb yeyəcək olan hər bir kəsə indidən nış olsun deyirəm. Sağ olun, salamat qalın. Əsas odur ki, özünüzə yaxşı baxın.